Bala kızın da əzabları, əziyyətləri, gözyaşları, istirabları bitsin. Mingəçevirə getdim. Söz vermişdim bala kıza. Düz 5 ildir atamın yüzünü görmürəm demişdi, ama neyse, izləyək ilk sujet. Tamaşaçılar, hal-hazırda Mingəçevirdəyəm. Bilirsiniz ki, mart ayının 4-dündən biz Ruslanı axtarırıq və qeyd edeyim ki, bir gün belə axtarışımız, araşdırmalarımız dayanmayıbdı. Mən yenə də Mingəçevirdəyəm, yenə də Ruslan üçün, Ruslanın ailəsi üçün Mingəçevirdəyəm. Amma mən studiyamızda bala qızın atasına bir söz vermişdim ki, səni 5 ildir küsülü olduğun atanın qapısına aparacağım. Qeyd edeyim ki, bala qız nə az, nə çox. Düz 5 il idi ki, ailəsi ilə küsülüydü. Və bugün də mən Mingəçevirdə həm də bala qızın atasının evinə gedəcəm. Bala qızla birlikdə gedəcəm. Hoş gördük bala qız. Bayramın mübarək. Əslində necə bayramın mübarək deyim özüm də bilmirəm. Çünki bu bayram Ruslansızdır. Mən Mingəçevirə gələndə başıdan Ruslanın paltarlarını atasından istədim. Ki, bəlkə Ruslanın paltarları ilə təsəlli alam. Amma balamın paltarı ilə də təsəlli alam demədim. Mən yalnız Ruslanın özünü istəyirəm. Müəyyən səbəblər var idi ki, mənim atam məndən danışmırdı. Çox ağırdı mənim, çox xoş qədəm xanım. Düzdür, 5 ildir mən atamla danışmıram. İlk dəfə gedəcəksən də. Bəli, bəli. İndi istəsən gedərik. Çünki atam mənə dedi ki, sən gəlirsən hər şey var. Gedək onlara, bayramdır. Bir onu deyə bilərəm ki, məni bağışlasın. Çünki mən bugün atamda yəni danışmamağının səbəbi məhərəm olubdur. Bala qızın atası, bax, gördüyünüz bu evdə yaşayır. Mən gəldim artıq bala qızın atasının yaşadığı mərtəbədəyim, ama bilmirəm hansı qapıdadır. Zahar, səncə hansı qapıdır? Budur. Bunu döyürük də, bəxtimizə. Bəxtimizə bunu döyürüm. Soruşarıq ən azından. İnşallah qəbul edərlər. Bu qapını döyürəm buradan. Siz bala qızın atasıdır. Gəl. Bu qapı da sizindir. Xeyr, qonşunun qapısıdır. Gördüm ki, qonşunun qapısındır. Xoş gördük, bayramınız mübarək. Əyyub kişi, neçə ildir qızınla küçülsən? Qızımı elə ərə verəndən mən heç bir şey xoş rəftar, xoş o, necə deyərlər, ürək açıqlığı görməmişəm. Rusiyada orada işləyirdim. Onun anası, mən özüm, evlə hər dəqiqə əlaqəm olubdur. Zəhləşirdik. Onda mənə dedi ki, rəhmətli dedi, qızı istəyən var. Gəl bu məsələni üz. Mən də gəldim. Ondan bundan bir iki nəfərdən soruşdum. Vallahi
Mənə elə bir söz olmadı. Dəqiq ki, nə pis deyən olmadı, nə yaxşı deyən olmadı. Qızın neçə yaşı var idi? Qızın onda metin, burada metinikumda oxuyurdu. Neçə yaşı metinikum var? Metinikum oxuyurdu, sanırsam təqribən bir 20 yaşı olardı. 20 Qız yaşı. Özü də istəyirdi. Qızı, bəli, qız özü də. Toy olandan sonra bir həftə keçəndən sonra onlar məni qonaq çağırdılar, valideynə. Mən rəhmətlik yoldaşımla getdim ora. Onlar məni qonaq çağırdılar. Orada mən bir cümlə işlətdim ki, mən sizlə axırıncı dəfə görüşürəm. Mən bir neçə günə gedirəm Rusiyaya. Belə bir təqribən bir iki gün çəkmişdi. Mahizar xanım mənə zəng elədi. Dedi ki, sən hara gedirsən? Dedim ki, mən Rusiyaya gedirəm. Mənim özüm işim baxır. Mənim de evladım var, ailəm var. Dedi ki, mənim toydan borcum qalıbdı. Özü dedi, böyük borcudur dedi. O borcu üzərsən, gedərsən. Dedim ki, Mahizar xanım, nə borcunuz var sizin toydan? Hərə özünün toyunu keçirməlidir. Dedi, yox. Onda dedi, məsələ bir cür olmuşdu. Dedim, nə bir cür olmuşdu? Mən istədim, bilə, o sözü işlədəndə qızı aparıb gedəm. Anasına dedim ki, mən qızı yığışdırıb aparıb getmək istəyirəm. Yığışdırıb aparıb getmək deyəndə Mahizar sustu. Bilmirəm valla, ötən günlərdir. Mən nə qədər çıxardım, ona dollar verdim. Onda dollar idi. Verəndən sonra onlarla salamatlaşıb, çıxıb gəldim. Çıxıb gələndən sonra elə ayın 10 olardı, 12 olardı, samolyot almışdım Rusiyaya. Sonra bir dəfə mən zəng elədim həmişə ki, nətərdir vəziyyət anasına. Dedi, yox, dedi, biz dedi, avlanmışıq. Məhərrəm o anadan olub, o qadından olub. Elə o Mahizər tökdüyünü Məhərrəm yığıbdır. Onlar ancaq ana-bala santaj eləməyə, onlara pul olsun, onlara bir şey lazım dövüldü. Sonra bunlara ev aldım, özü burada yaxınımızda almışam. Başladılar, bala qızı göndərdilər sələmçiyə. 5 dənə sələmçinin, 4 dənə sələmçinin mən pulunu vermişəm. Mənim evladımı bütün atasından, bütün qohum-əqribədən, bütün qardaşdan, hamıdan həsrət elədilər ki, sənin atan səni öldürəcək. Nə də iynə vurub, öldürtdürəcək. Hamısının başında Mahizar xanım durur. Əgər inanmırsınızsa, məndə bir dənə məktub var. Burada nələr var? Məktubu bala qız gətirib mənə, padiyyəzdə tulladı, qaçdı. Həyat yenidən başlansın, o artıq quyunun dibindədir. O elə bir quyunun dibində ki, onsuz da onu ata çıxartmalıdır quyunun dibində. Mən demirəm ki, bala qızın səhvləri yoxdur. Bala qızın səhvləri də çoxdur. Gedim, gətir. Aramıza girmiş dağlar, denizlər, gələməm diyorum. İnşallah atam bağışlayar, amma atam mənə çox şeyləri danışdı səninlə bağlı. Hətta bu bloka gətirib məktub atmanı belə danışdı. Sənin o başına gələnlərin hamısını oxudum o məktubda və səmimiyyətinə inanıram. Ancaq bala qız, o cür atanı söz ver ki, incitməyəcəksən və sən bugünə qədər etdiyin bütün səhvlərdən imtina edirsən. Söz verirəm Xoşqədəm xanım ki, mən nəinki atama qurban olum, onun mənə çəkdiyi əziyyəti çoxdur. Qaytara bilmərəm. Anlatmam derdimi dertsiz insanlara. Beni bağışlayasın kurbanım. Dert çekmeyen dert kıymatını bilemez.
zaman gül dikensiz olamaz zaman ana olamaz ana. Alabür gelin ben kabirin üstünde belalıydı. Ettiğim sefer atam bağışlasın. Ben balam tapılsın. Hiç vakit atamın sözünden çıkmadım. Benim babam sekiz köşe kasketiyle, omuzunda sakosuyla, hey. Ah bu adam benim babam sekiz köşe kasketiyle, omuzunda sakosuyla, hey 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 hey. Cebinde yok parası, bofradır cigarası, yüreğindedir yarası. Altı çocuk büyütmüş bir işçi maaşıyla, bu adam benim babam. Ağlama benim babam, ağlama benim babam, ara gün geçer babam. Herkesin karşısında başlasın. Gel açar babam. Ağlama benim. Allah beni bağışla kurbanım. Ağlama mazlum babam. Ağlama açar babam. Ara gün geçer babam. Bir kapıyı kapayan. Açar babam. Allah büyük. Derdi dağlardan inşallah, inşallah.